Növbəti xəbərimiz isə Cənub bölgəsində yeganə keramika ustası Tərlan Sadıqov haqqında olacaq. Onun əl işlərini bütün dünyada müştərisi olsa da sənətini öyrənmək istəyən yoxdur. Əməkdaşlarımız sənətkarın Nağılvari emalatxanasındakı 1001 əziyyətlə yaratdığı əsərlərlə tanış olublar. Sujetimizin qəhrəmanı Tərlan Sadıqov 1994-cü ildə Əzim Əzimzadə adına Dövlət Rəssamlıq Məktəbini oxuyub bitirəndən sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə hazırlaşır. O, təhsilini rəngkarlıq üzrə davam etdirmək istəyir. İnstitutda müəllimlərindən biri ona keramika fakültəsini məsləhət görür və Tərlan Sadıqovu bu sənətə yönəldir. Əvvəl razı olmasa da sonradan bu sənətdə də özünü sınamaq qərarına gəlir. İndi həmin müəllimə çox sağ ol deyirəm ki, yəni həm rəngkarlıqla, həm də belə deyək, keramika, elkətraşlığa yaxın olan bir istiqamətdir. O üzrə başladım həm oxumağa və 94-cü ildə girəndən sonra 95-ci ildə başladım belə deyək, o tərəfdən fəaliyyət göstərməyə. O da budur, yəni keramika sənətinə vuruldum. Keramika ustası Tərlan Sadıqov rəngkarlıqla yanaşı ikinci sənəti də qazanmış olur. Onun sözlərinə görə bu sənət heykəltaraşlığın ayrı profili kimidir. Yəni həm heykəltaraşlığı, həm də rəngkarlığı bir-birinə bağlayır. Bu kiçik emalatxanada müxtəlif insan fiqurları, tarixi abidələr, gündəlik həyatdan təsvirlər tamaşaçını heyrətləndirir. Bütün bu suvenirlər keramika sənətinin məhsullarıdır. Yaratdığı əl işləri ilə daha çox vətənimizin əsrarəngiz təbiətini vəsf edən keramika ustasının emalatxanasında sərgilənən əsərlərin əksəriyyəti Lənkəranın tarixi məkanları və şəxsiyyətləri haqqında. Keramika sənəti müxtəlif formalar düzəltmək olar, yəni belə istər patrej janrına da müraciət eləmək olar, yəni tipajları etmək olar, yəni abidələr düzəltmək olar, yəni abstrakt bir forma eləmək, belə deyək də, rəngkarlıqda nə qədər müxtəlifliyi varsa, hər bir sənətdə, istər heykəltaraşlıqda nə qədər müxtəlifliyi varsa, bu sənətdə də keramikada bunu vermək olar. Gelin hazırlanması, hazırlanan suvenirin qurudulub işirilməsini nəzərə alsaq, bir işi görmək üçün düz 15 gün vaxt sərf olunur. Keramikadan hazırladığı suvenirlər arasında həm sifariş üçün hazırladıqları da olur, satış üçün də. Əsasən abadla işlədiyini deyən Tərlan Sadıqov bugünkü tələbata gəlincə... Tələbat, belə deyək, var. Həm bizim bölgədən istəyənlər olur, həm də turistlər olanda yəni, tələbat olur və daha çox mən abadla işlədiyim üçün, yəni onlar sağ olsunlar, tapdılar, yəni belə deyək də, sənət adamlarını tapırlar, olan işlərini üzə çıxardırlar. Lənkəran Şəhər Uşaq Rəssamlıq Məktəbində müəllim kimi çalışan Tərlan Sadıqov gənclərin keramika sənətinə maraq göstərmədiyini deyir. Onun fikrincə, səbəbi bu sənətin yaradıcılıqla yanaşı texnoloji tərəflərdir. İşlədiyi məktəbdə bu sənətin tam öyrədilməsi üçün avadanlıqların olmadığını deyən keramika ustası hazırda evdə yaratdığı emalatxanada şagirdlərindən birinin bu sənəti öyrəndiyini deyir. Uşaqlar daha çox təsvirə meyillidirlər. Soruşanda da nə əzəb sən, məsələn, bu sənətə belə deyə marağın var ya da nə isə yoxdur. Deyirlər, müəllim, bizə çətin görsənir. Deyirəm, çətin görsənir, dedim, daha maraqlıdır, onunla yanaşmalısın. Yəni, daha da irəli yetməlisin. Hal-hazırda, məsələn, təhsil verdim, belə deyə, indi tələbədə o istiqamətin keramika üzrə yönəldim. Hazırladığı suvenirlər kiçik ölçüdə də olsa qiymətləri 15 manatdan başlayır. Alıcıların böyük marağına səbəb olan suvenirləri daha çox portret janrındadır. Qeyd edək ki, hazırda Şamaxı, Bakı, Naxçıvan və Gəncə şəhərlərində istehsal olunan keramika məmulatları şərq və qərb ölkələrində daha çox yayılıb. İsmail Cəfərli, Elviz Nəsirli, Lənkəran.